Azərbaycan Xəzər dəniz gəmiçiliyinin əsası 1858-ci ildə qoyulub. 2018-ci ildə şirkət 160 illik yubileyini qeyd edir. Bugün gəmiçilik 9000-dən artıq əməkdaşla fəaliyyətini uğurla davam etdirir. Azərbaycan Xəzər dəniz gəmiçiliyi donanmasının tərkibindəki gəmilərin sayına və göstərdiyi xidmətlərin müxtəlifliyinə görə dünyanın ən unikal gəmiçilik şirkətlərindən biridir. Qapalı səhmdar cəmiyyətinə məxsus nəqliyyat donanması və Xəzər dəniz neft donanmasının tərkibində ümumilikdə 264 adda müasir gəmi mövcuddur. Bundan başqa şirkətin tərkibində 2 gəmi təmiri və tikintisi zavodu, dənizçilərin yetişdirilməsinə xidmət edən akademiya və təlim-tədris mərkəzi fəaliyyət göstərir. Azərbaycan Xəzər dəniz gəmiçiliyi 4 əsas strukturdan ibarətdir. Dəniz nəqliyyatı donanması müxtəlif təyinatlı yüklərin və sərnişinlərin daşınmasını həyata keçirir. Bu donanma 52 adda tanker, gəmi bərə, quru yük gəmisi, ro-ro tipli gəmiləri özündə birləşdirir. 212 gəmidən ibarət olan neft donanması Xəzərdə neft-qaz hasilatı sənayesinin təmini, dəniz özürlərinin estakadaların tikintisi, geoloji kəşfiyyat, neft-qaz kəmərlərinin çəkilişi, neft obyektlərinin yanğından mühafizəsi, neftçilərin iş yerlərinə çatdırılması kimi mühüm işləri yerinə yetirir. Bu donanmanın tərkibində kran, təchizat yedək, sərnişin, boru düzən, yanğı söndürən, mühəndis geoloji, dalğıc, xidməti və köməkçi gəmilər istismar olunur. Gəmi təmiri və tikintisi zavodlarında bütün növ gəmiləri və texnika avadanlıqları təmir etmək və sifarişlər əsasında müxtəlif növ ehtiyat hissələri, xüsusi boyalar və texniki vasitələr hazırlamaq mümkündür. Azərbaycan Dövlət Dəniz Akademiyası ixtisaslı dənizçi kadrlarının hazırlanması, təlim-tədris mərkəzi isə dənizçilərin təlimləndirilməsi və sertifikatlandırılması ilə məşğuldur. Bütün bunlarla yanaşı Azərbaycan Xəzər dəniz gəmiçiliyi 2014-cü ildən Xəzərdən kənarda beynəlxalq sularda fəaliyyətini bərpa edib. Hazırda gəmiçiliyin Qara dəniz və Aralıq dənizi regionunda 13 gəmisi üzür. Onlardan 11-i quru yük gəmisi, ikisi tankerdir. İndi Azərbaycan Xəzər dəniz gəmiçiliyi durmadan inkişaf edir. Sözsüz ki, bu inkişafın arxasında gərgin əmək və zəhmət dayanır. İstər Xəzərdə, istərsə də dünya sularında üzən fədakar dənizçilərimiz onlara olan etimadı doğruldur. Azərbaycan Xəzər dəniz gəmiçiliyi qapalı səhmdar cəmiyyəti kadrlarının peşəkarlıq səviyyəsinin artırılması, onların iş şəraitinin yaxşılaşdırılması, sosial inkişafının təmini istiqamətində daim ciddi addımlar atır. Bu isə işçiləri həvəsləndirir, onların iş faydalılığını artırır. Azərbaycan Xəzər dəniz gəmiçiliyi qapalı səhmdar cəmiyyətinin sədri Rauf Vəliyevin əmri ilə 2015-ci ildən dənizçilik sahəsində xidmətlərinə görə müxtəlif nominasiyalar üzrə ilin ən yaxşıları seçilir. Müsabiqənin keçirilməsində əsas məqsəd ən yaxşı işçilərin həvəsləndirilməsi, heyətin qiymətləndirilməsi və motivasiyasının artırılmasından ibarətdir. 2017-ci ilin ən yaxşılarını təqdim edirik. Neftəqaz 64 gəmisi. Ən yaxşı gəmi. Xəzər dəniz neft donanmasına məxsus bu yedək təchizat gəmisi 1989-cu ildə Polşada inşa olunub. Hazırda Sokar AGŞ MMC-nin həyata keçirdiyi işlərdə istismar edilir. Neftəqaz 64 gəmisi ilə əsasən qazmada istifadə olunan avadanlıqlar daşınır. Gəmi Qaradağ, Günəşli, Qərbi Abşeron, Ümid, Bulla marşrutları üzrə işləyir. Qəhrəman Əsədov gəmisi. Ən yaxşı gəmi. Dəniz nəqliyyatı donanmasına məxsus bu gəmi 1984-cü ildə inşa olunub. Uzunluğu 125,6, eni 16,63, bortunun hündürlüyü 7,5 metrdir. Sürəti 11,3 uzeldir. Yük götürmə qabiliyyəti 5036 tondur. Hüseynov Müşfiq Rasimoğlu 1969-cu ildə Xaçmazda doğulub.
8-ci sinifi bitirdikdən sonra 1984-cü ildə Qafur Məmmədov adına Bakı Dəniz Yolları məktəbinə daxil olub. 1988-ci ildə təhsilini uğurla başa vurub. Kariyerasına Xəzər Dəniz Gəmiçiliyində matros kimi başlayıb. Qısa müddətdə kapitanın köməkçisi vəzifəsinə yüksəlib. 2003-cü ildə isə Cəlil Məmmədquluzadə gəmisində kapitanın baş köməkçisi olub. 2005-ci ildən indiyədək həmin gəmidə kapitan vəzifəsini icra edir. Öncədən mənim həvəsim olub dənizdə. Xaçmaz rayonu dəniz qırağında yerləşdiyi üçün öncədən mənim dənizdə həvəsim olub və bu yolda seçdim dənizçi olmaq. 13-cü ildir kapitan vəzifəsində çalışıram. Hər şey yaxşıdır, sənətimə də həvəsim var. Dəniz nə qədər qorxulu olsa da marağı da çoxdur. Yəni limanlar arasında gediş-gəliş təhlükəli də olsa, bu təhlükənin qarşısında biz dənizçilər mərdliklə bu işə qalib gəldik. Yəni çalışırıq. İşimizdə nöqsan olmasın. Nöqsanlara yol vermədiyim üçün idarəçilik tərəfindən belə dəyərləndirilənə görə, rəhbərlik tərəfindən mənə belə dəyər verdiyinə görə mən çox razıyam, çox təşəkkür edirəm. İşçiyə dəyər verilirsə, ondan sonrakı gələn işçilər də qiymətləndirməni nəzərə alaraq, dəyəri nəzərə alaraq, həmçə öz vəzifələrində yaxşı çalışmağa qabaqlandı bir ön kimi, bir irəliləyiş, bir iş, dəyərli bir iş kimi görəcəklər. Həsənov Əjdər Heydəroğlu 1964-cü ildə Zəngilan rayonundan adam olub. 1984-cü ildə Xəzər Dəniz Neft Donanmasında matros kimi əmək fəaliyyətinə başlayıb. 1991-ci ildə Qafur Məmmədov adına Bakı Dəniz Yolları Məktəbinin gəmi sürücüsü ixtisasının qiyabi şöbəsinə qəbul olub. 1993-cü ildə oranı bitirib, kapitanın 3-cü köməkçisi vəzifəsi üzrə işə düzəlib. 2007-ci ilin dekabrından Xəzər Dəniz Neft Donanmasının gəmilərində kapitan işləyir. Hazırda Neftəqaz 10 gəmisində çalışır. Hacıyev Şamo Qədiroğlu, ən yaxşı mexanik. 1986-cı ildə Ucar rayonunda doğulub. 2002-ci ildə Azərbaycan Dəniz Balıq Sənayesi Texnikumu gəmi energetik qurğularının istismarı ixtisasına qəbul olub. 2008-ci ildə əmək fəaliyyətinə başlayan Şamo Hacıyev hazırda Xəzər Dəniz Neft Donanmasına məxsus Yarenqa gəmisində böyük mexanik kimi çalışır. İşə başladığım gəmi Nerça gəmisi olub. 3-cü mexanik vəzifəsində çalışmışam. Hal-hazırda, bugünkü gündə 10 ildən artıqdır bu vəzifədə çalışıram. Hal-hazırda Yarenqa gəmisində baş mexanik vəzifəsində çalışıram. Mənim bu sahədə işləməyimin böyük səbəbkarı atam və qohumlarım, dayılarım, əmlərim də bu sahədə uzun müddətdir çalışırlar, işləyirlər və bu sahədə mənim uşaqlıqdan marağım olub işləməyə. Bugünkü gündə də bu sahədə dənizçi peşəsini seçdiyim üçün fəxr edirəm. Dənizçi ailəsində doğulmuşam və bu sahədə işləməyim üçün özümə fəxr duyururam. Thank you.
İsrafilov Şakir Abdulməcidoğlu 1963-cü ildə Qusar rayonunda doğulub. Bakı Dəniz Yolları Məktəbini bitirib. 1982-ci ildən Xəzər Dəniz Gəmiçiliyində matros kimi fəaliyyətə başlayıb. Hazırda Dəniz Nəqliyyatı Donanmasına məxsus Professor Əziz Əliyev gəmisinin böyük mexanikidir. Ən yaxşı elektrik mexaniki Nəcəf Quliyev Vəliyyəddin Sədullaoğlu Xaçmaz rayonunda anadan olub. 1984-cü ildə Qafur Məmmədov adına Bakı Dəniz Yolları Məktəbini bitirib. Təhsilini başa vurduqdan sonra Xəzər Dəniz Neft Donanmasında elektrik vəzifəsində işə başlayıb. Hazırda Sumqayıt gəmisinin elektrik mexanikidir. 34 ildir ki, neft sənayesinin inkişafı üçün çalışır. Elektromexanik işi gəmdə çox vacibdir. Biz əsasən bütün elektrik gəminin hissələrinə, generatorlara, elektromotorlara, akkumulyatorlara xidmət edirik. Gündəlik xidmət var, həftəlik xidmət var, aylıq xidmət var. Bunlar hamısı yerinə yetiririk. Artıq 34 ildir ki, Xəzər Dəniz Neft Donanmasının neft sənayesinin inkişafı üçün xidmət edirəm. Bu qürurdur və sevindiricidir. Bu yaxınlarda mənim əməyimi qiymətləndirilib və ilin yaxşı elektromexanik adı verildi. Bundan sonra da çalışacağım ki, Xəzər Dəniz Neft Donanmasının inkişafında öz töhfəmi verim. Ən yaxşı elektrik mexaniki İskəndərov Rövşən Əlvidaoğlu 1979-cu ildə Bakıda dünyaya gəlib. 1994-cü ildə Bakı Dəniz Yolları Məktəbinə daxil olub. 1998-ci ildə Azərbaycan Dövlət Dəniz Akademiyasını bitirib. Elə həmin il təyinatla Azərbaycan Xəzər Dəniz Gəmiçiliyində işə qəbul olunub. Hazırda Dəniz Nəqliyyatı Donanmasına məxsus Rəsul Rıza gəmisinin elektrik mexanikidir. Ən yaxşı müəllim Babayev Hacı Mirzəoğlu 1948-ci ildə Bakıda ziyalı ailəsində anadan olub. Bir müddət Xəzər Dəniz Neft Donanmasında çalışıb. Taleyini dənizlə bağlayan Hacı Babayev böyük mexanik vəzifəsinə qədər yüksəlib. Hazırda Azərbaycan Dövlət Dəniz Akademiyasında Gəmi Energetik Qurğuları Kafedrasının dosenti kimi çalışır. Müəllim kimi xüsusi prinsipləri var. Bu akademiya mənim üçün çox doğmadır. Mən hardasa 5-ci sinifdə oxuyanda mənim bura bir daim oğlu gətirdi, içəri girdi, çıxdı. Ona görə bura mənim üçün çox doğmadı və vaxtı ilə elə oldu ki, mən bu məktəbdə əvvəlcə siyasi, sonra isə təlim-tərbiyə işləri üzrə rəis mavini işləyirdim. Bakı Dəniz Yolları Məktəbini bilirsiniz ki, o vaxtlar bu təhsil ocağı Moskvaya baxırdı. Yarım hərbi təhsil ocağı idi. Və Sovetlər Birliyində sizə deyim ki, bu ikinci yerdə idi. Yəni, birinci Serov, ikinci də bizimkidir və daimi göstəricilərimiz yüksəkdir. Mən hesab edirəm ki, auditoriya daxil olduqda ilk növbədə tələbələrin hazırlığından çox şansındır. Birinci kurs tələbələrə mənim dərsim var. Onlar ilk günlə gəlirlər və onlarla münasibət ayrı cür olmalıdır. İkinci kurs tələbələrinə ayrı, üçüncü kurs tələbələrə ayrı, dördüncü kurs tələbələrə tamam ayrı cür münasibət olmalıdır. Hər kursun öz münasibəti olmalıdır və tələbələrin arasında hörmət qazanmaq, yalnız nəticə itibarilə qiymətlər yazmaq, onları ilk gündən tələbkar olmaq lazımdır onlara, qayğılarına qalmaq lazımdır. Və bugün elə gəmi yoxdur ki, Respublikada, mən ora daxil olanda mənim tələbəm olmasın. Təsəvvür edirsiniz, elə fəxr edirəm ki. Ən yaxşı Bosman Hüseynov Rasim Orucoğlu 1962-ci ildə Biləsuvar rayonundan anadan olub. Əmək fəaliyyətinə 1993-cü ildə Xəzər Dəniz Neft Donanmasında şagird kimi başlayıb.
Daha sonralar bir neçə gəmidə matros və bosman kimi fəaliyyət göstərib. Hazırda Aydın Məmmədov gəmisində bosmanda. Bu il onun əmək fəaliyyətinin 25 ili tamam olur. İşim mənim göyərtidir. Gəmi körpüyə yan alan zaman mənim yerim buradır, vaxtının matrosuna. Hazırlıq görürük. Bu solumuzda olan, sağımızda olan qniyəxdir, kulüslardır. Gəmini məsələ yan alan zaman biz onu bərk edirik. Kapitan sərəncam verir. Yakır hazırla, yakırı hazırlayırıq, lövəri götürürük, lövər bıraxırıq. Bu il mənim əmək fəaliyyətimin 25 ili tamam oldu. Bu ərəfədə mənə ilin ən yaxşı bosmanı adı verildi. Bu məni sevindirdi. Ən yaxşı bosman Əliyev Nəsib Ağaqul oğlu 1963-cü ildə Neftçala rayonunda dünyaya gəlib. 1980-ci ildə Bakı Dəniz Yolları Məktəbinə qəbul olub. 1984-cü ildə Xəzər Dəniz Gəmiçiliyində əmək fəaliyyətinə başlayıb. Hazırda Dəniz Nəqliyyatı Donanmasının Maestro Niyazi gəmisində bosman kimi işləyir. Ən yaxşı matros Mirzəyev Bəxtiyar Əsədoğlu Lənkəran şəhərində anadan olub. Hazırda bəstəkar Qara Qarayev gəmisində matros vəzifəsində işləyir. Uzun müddət Qaradənizdə Hüseyin Cavid gəmisində çalışıb. Dənizçiliyi həyatının ayrılmaz hissəsi hesab edir. Mən çalışıram ki, işimdə möhkəm olum. Gəmi komandirin sözünə diqqətlə qulaq asım. İşimdə problem olmasın, məsuliyyətli olum işimdə. Və ilin matrosun adı verildi, ən yaxşı matros. Ona görə həvəsləndirirəm, mən də bundan sonra işimdə gələ daha da möhkəm olum bundan sonra. Çalışaram ki, əlimdən gələn edim və Xəzər Dəniz Gəmisinə töhfə verim. Salayev Tərlan İmamverdioğlu 1981-ci ildə Bakıdan anadan olub. Əmək fəaliyyətinə 2003-cü ildə Xəzər Dəniz Neft Donanmasında başlayıb. Hazırda PSK 33 gəmisində matros işləyir. Ən yaxşı motorçu İbadov Mədəd Heydəroğlu 1962-ci ildə Masallı rayonundan anadan olub. Azərbaycan Dəniz Balıq Sənayesi Texnikumunu bitirib. 2006-cı ildə Xəzər Dəniz Neft Donanmasında matros kimi işə başlayıb. Süleyman Vəzirov, Hövsan 5, Uluçay kimi gəmilərdə çalışıb. Hazırda Atlet 2 gəmisində matros işləyir. Hal-hazırda Atlet 2 gəmisində işləyirəm. İşlədiyim müddət ərzində çalışmışam ki, heyətimin, mexanikimlərimin, komandirlərimin rəğbətini qazanım. Nizam-intizama riayət eləmişəm. Əsas məqsədim işimdə fərqlənməkdir. Hər zamanda işimin nəticəsini görmüşəm. Bu yaxınlarda mənə ilin ən yaxşı motorçusu adını veriblər. Bu məni sevindirir, ruhlandırır. Çalışacağam ki, bundan sonra daha da əzimlə işləyəm. Məni bu ada layiq görən Xəzər Dəniz Gəmiçiliyi rəhbərliyinə təşəkkürümü bildirirəm. Ən yaxşı motorçu Heydərov Səfər Mahmudoğlu 1967-ci ildə Astarada doğulub. 1984-cü ildə Bakı Dəniz Yolları Məktəbinə daxil olub. 1987-ci ildən Azərbaycan Xəzər Dəniz Gəmiçiliyində çalışır. Hazırda Prezident Heydər Əliyev gəmisində motorçu işləyir.
ən yaxşı gəmi təmirçisi. Ədilov Nazim İsmailoğlu Qəbələ rayonundan adam olub. Hərbi xidmətdən sonra 1971-1972-ci ildə peşə məktəbində oxuyub. Təhsilini fərqlənməklə başa vurub. Hazırda zığ gəmi təmiri və tikintisi zavodunda gəmi gövdə təmirçisi işləyir. Zəhmətkeşliyi və sadəliyi insanın ən böyük üstünlüyü hesab edir. Yəni, mən bu işimlə həmişə fəxr edəmişəm. Həmişə mənə ucaqlığı gətirib, fəxri gətirib. Yəni, bir insan kimi, fəalə kimi birinci növbədə sadə olmuşam. Sadəlik də baş ucaqlığı olan kimi, bu işim də mənim baş ucaqlığı olmama daha yüksək qiymət verir. Yəni, bu işdən anadan təzədən olmuş olsaydım, peşə seçmiş olsaydım, yenə mən bu peşəmi sağlarım. Bu, mənə qüvvət verən də, məni bu boya başa çağlayan da, məni bu formada çağlayan da mənim iş peşəm olub. İşimiz də ki, gəmi gövdə təmirçisi olaraq gəmiləri təmir etmək, gəmiləri hər dəfə məsələn bizim təmirdən sonra da Xəzər dənizinin sahilinə göndərmək bizim üçün böyük fəxrdir ki, bizim başımızın ucalıdır ki, təmir elədiyimiz gəmilər hal-hazırda bizim dövlətimizə xeyir gətirib. Günündən sonra da çalışırıq, yəni öz işimizi davam etdirək, nə lazımsa əlimizdən gələni eləyəcəyik ki, həm zavod rəhbərinin, həm idarə rəhbərinin bizə göstərilən etibatları doğrultmuşu. Birindən sonra da doğrularıq inşallah olan kəməlində. Ən yaxşı gəmi təmirçisi Məmmədov Səfadar Əlibaloğlu 1961-ci ildə Masallı rayonundan adam olub. 1983-cü ildə 14 nömrəli peşə məktəbində gövdə təmirçisi üzrə təhsil alıb. Təhsilini bitirdikdən sonra Bibi Heybət gəmi təmir zavodunda gövdə təmirçisi kimi işə düzəlib. O, artıq 34 ildir ki, bu çətin və maraqlı peşəni sevə-sevə yerinə yetirir. Artıq 34 ildir ki, zavodda gövdə təmirçisi kimi çalışıram. Gəminin üst qapaqlarını təmir edirik, cizgilər əsasında üzvləri təmir edirik, leyr çəpərlərini hazırlayırıq, gəminin qapıları, gəli xarab olan qapılarını təzdən təmir edib göndəririk. İşimiz olduqca məsuliyyətli və çətindir, amma buna baxmayaraq mən öz işimi sevirəm və zövq alıram. Gördüyümüz işin bəhrəsini gəmilər üzərkən görürük, bu bizi sevindirir və bundan biz zövq alırıq. Azərbaycan Xəzər dəniz gəmiçiliyində hər bir işçini dəyərləndirirlər. Bu günlərdə məni ilin ən yaxşı gövdə təmirçisi adına layiq gördülər. Mənim əməyimi qiymətləndirən hər bir kəsə təşəkkürümü bildirirəm. Çalışacağım ki, bundan sonram da işimdə məsuliyyətli olun, Xəzər dəniz gəmiçiliyinə fayda verir. İlin ən gənc dənizçisi Əliyev Tural Səmədoğlu 1991-ci ildə Salyandan adam olub. 2008-2012-ci illərdə Azərbaycan Dövlət Dəniz Akademiyasına gəmiçilik və gəmilərin hərəkətinin təşkili ixtisasına yiyələnib. 2013-cü ildə Azərbaycan Xəzər Dəniz Gəmiçiliyində əmək fəaliyyətinə başlayıb. Hazırda Professor Əziz Əliyev gəmisində kapitanın ikinci köməkçisi vəzifəsində çalışır. Dənizçilik mənim uşaq arzum olub. Hələ baxça vaxtlarında məndən böyüyəndə nə olacaqsan sualına mən həmişə kapitan cavabını vermişəm. Dənizçilik təkcə mənim üçün iş sahəsi deyil, həm də mənəvi bağlılığımız var. İstər dənizin fırtınalı vaxtı, istər sakit vaxtı, dəniz həmişə bizləri səsləyir. Məşhurun bir deyimi var, deyir, əsl dənizçinin dəniz xəstəliyi sahildə başlayır. Məhz mən də, necə deyərlər, həmişə uzun müddətli istirahətlərdən həmişə qaçmağa çalışmışam. Niyə görə? Çünki dənizçinin yeri dənizdə olmalıdır. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin gənc kadr siyasətini biz gənclər həmişə dəstəkləyirik və bizim üçün yaradılan imkanlardan həmişə maksimum dərəcədə istifadə eləməyə çalışırıq. Məncə elə başa düşürəm ki, hər bir dənizçi çalışır ki, dənizçi adına layiq şəkildə fəaliyyət göstərsin və bugün gəmiçilik istər gənc kadrları, istər qocaman dənizçiləri layiqincə dəyərləndirir. Məhz bunun nəticəsidir ki, mən 2017-ci ilin
gənc dənizçisi seçilmişəm. Bu təşəbbüsü irəli sürən bütün şəxslərə və gəmçiliyin rəhbər heyətinə dərin təşəkkürümü bildirirəm ki, biz gəncləri daima diqqət mərkəzində saxlayırıq.